Ağstafada iki nəfər güllələnib. Hadisə rayonun Köçəskər kəndində qeydə alınıb. Kənd sakini Sərxan Məmmədov əmisi 51 yaşlı Qalib Məmmədovu və qohumu Yusif Əlləcova şəxsi münasibətlər zəminində odlu silahdan atəş açıb. Dünən kənd ərazisində toy mərasimi olub. Toyda iştirak edən 30 yaşlı Sərxan Məmmədov Bakıdan gələn qonaqlara sataşıb. Bu zaman əmisi Qabil Məmmədov ona iradını bildirib. Əvvəlcə Sərxan Məmmədov əmisinə bıçaqla hədə qorxu gəlib. Tərəflər arasında mübahisə ətrafdakıların tərəfindən sakitləşdirilib. Bu gün isə Sərxan əmisi Qalib Məmmədovu kənd ərazisində yerləşən çayxanalardan birinin həyətində çay içərkən tüfənglə atəş açıb. Bu zaman əmsinin yaxınlığında olan Yusif Əlləcov da xəsarət alıb və hər iki şəxs Ağstafa rayon mərkəzi xəstəxanasına aparılıb. Onlar ilkin tibbi yardım göstərildikdən sonra Qazax müalicə diaqnostika mərkəzinə aparılıb. Sərxan Məmmədov hadisəni törətdikdən sonra Mercedes markalı avtomobilə əyləşərək hadisə yerindən uzaqlaşıb. Yaralıların vəziyyətinin kafi olduğu bildirilir. Keçirilən əməliyyat tədbirləri nəticəsində hadisəni törədən şəxs saxlanılıb. Hadisə ilə bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb.